Güneyli milli fəal Səccad Əfruziyan Marağa həbsxanasından ehtilatın naməlum həbsxanasına köçürülüb. Köçürülməyə qədər Əfruziyandan heç bir məlumat olmayıb. Milli fəalın ailəsi məsələ ilə əlaqədar rəsmi qurumlara müraciət etsə də heç bir məlumat əldə edə bilməyib. Səccad beynəlxalq ana dili günü münasibəti ilə keçirilən tədbirdə iştirak etdiyi üçün həbs edilib. Verilən məlumata görə ehtilat milli fəalı yaşadığı evdə saxlayıb və naməlum istiqamətə aparıb. Təhlükəsizlik əməkdaşları onun şəxsi əşyalarını da müsadirə edərək götürüblər. Güney Azərbaycandan alınan başqa bir xəbərə görə isə beynəlxalq ana dili günü münasibəti ilə Güney Azərbaycanın Urmiya şəhərində İran hakimiyyətinə maraqlı etiraz aksiyası keçirilib. Belə ki, şəhərdəki ev və məktəblərin divarlarına ana dilində təhsil almaq istəyən plakatlar yapışdırılıb. Qeyd edək ki, beynəlxalq ana dili günü məsələsinə görə Güney Azərbaycanda kütləvi həbslərə başlanılıb. Ettilat tərəfindən bu günə də 200-ə qədər milli fəal saxlanılıb. Bu arada alınan bir başqa xəbər isə İran nasionalist rejimin Güney Azərbaycan türklərinə qarşı necə dərin kin bəsləməsindən xəbər verir. Belə ki, Təbrizin traktor komandasının qələbəsi Fars şovinizmini əməlli başlı narahat etməyə başlayıb. Verilən məlumata görə Asiya çempionatında Güney Azərbaycanın traktor komandası ilə Əl-İttihad klubu arasında keçiriləcək oyunda azərkeşlərə Fars rejimi tərəfindən 70 min İran bayrağı paylanacaq. Bayraqların İran hakimiyyət qurumları tərəfindən paylanacağı bildirilir. Görünür, traktorun keçirdiyi oyunlarda Azərbaycan İran deyil plakatları rejim tərəfindən ciddi narahatlıqla qarşılanıb. Hakimiyyət işini təminata almaq üçün bu cür addım atmaq niyyətindədir. Güneylilərə gəldikdə isə traktor azərkeşləri stadiona Azərbaycan Respublikasının bayrağı ilə çıxacaqlar.